rezidentlər məməli Füzuli rayon dövlət yaradılı kəndində yeni salınacaq ağıllı kənd layihəsi ilə tanış oldu. Kənd təsərrüfat naziri İnam Kərmov layihə haqqında dövlət varscısına məlumat verdi. Yaşıl və alternativ enerjinin ağıllı idarəetmə sistemini tətbiq ediləcəyi. Ağıllı kənd layihəsi əsasən 3, 4 və 5 otaqlı olmaqla ümumilikdə ilkin mərhələdə 450 evin inşası nəzərdə tutulub. Burda həmçinin məktəb və uşaq bağçası tikiləcək. Kəndin mərkəzində meydan salınacaq. Bazar yaradılacaq. Kəndin ətrafında isə ağırlıq kənd təsərrüfatı sahəsi olacaq. Bir sözlə, sakinlərin rahat yaşaması və kənd təsərrüfatı ilə məşğul olması üçün bütün zəruri işlər həyata keçiriləcək. Dövlət qəsəbəsinə kənddə yatırılacaq özəl investisiyalar və məşğulluq layihələri ilə bağlı məlumat verildi. Bildirildi ki, burada xarici investisiya əsasında alternativ enerji həlləri məqsədi ilə günəş panelli tarlası salınacaq. İnvestisiya layihəsinin gücü 50 meqavat olacaq. Tarlada 20 daimi iş yeri yaradılacaq. Kənddə biznes layihələri icra olunacaq. Burada kartofçuluq dəyər zənciri üzrə müəssəələrin yaradılması planlaşdırılır. Bu müəssəələrdə 40 daimi 300-ədək mövsümi iş yeri yaradılacaq. Kənddə kənd təsərrüfatı suan bar əsasında ağıllı akvakultura sistemlərinin tətbiqi hesabına ixrac yönümlü balıqçılıq təsərrüfatı qurulması da nəzərdə tutulub. Burada qurçulluq təsərrüfatı da yaradılacaq. İlkin mərhələdə 85 daimi iş yeri olacaq. Ağıllı turizm həllərinin tətbiqi vasitəsilə kənd turizmi infrastrukturunun formalaşdırılması və otel infrastrukturunun yaradılması nəzərdə tutulub. MÜZİK Prezident İlham Əliyev Füzuli rayon Dövlət Yarlığı kəndində yeni salınacaq ağıllı kəndin təməlini qoydu.